Vallahi biz de öyle fikirləşirik onu ki, yani normal bir hayata qayıdacaq ya yox, yani ki bir azadlıq olacaq ya yox. Yani azadlıq, həmişə azad yaşamışıq. Bu bir il bizi sıxıntıya salıb. Tək ki, yani azadlıq olsun, yine öz həyatımıza, öz yaşayışımıza yani qayıtsaq daha güzel olar, yaxşı olar. Yani sıxıntılardan qurtarsaq daha yaxşı olar. Yəqin ki, siz de artık darıxırsınız köhnə. Yorulmuşuz sıxıntılardan da. Yani ne kadar insan sıxıntı keçirir da, bu kadar sıxıntı da belə adamız sıxır da. Yani istərik ki, yaxşı olsun. Yani xəstəlik yox olsun. Yani hamı öz qabaqçı həyatına, qabaqçı gedişə qayıtsın da. Hamı istəyir ki, qayıtsın əvvəlki günlərə, rahat yaşasın. Yani bu xəstəlik də çəkilsin, çıxsın, getsin. Məncə yox. Çünki sistem tamam dəyişdi. Elə bil ki, məsəl üçün, indi siz cavansız gəncsiniz. Biz Sovet dövründə yaşamışdıq 70 il. Yaşadığımız sistemi hələ də fikirləşirik ki, o sistem belə idi, elə idi. Bu da bir insanlar üçün bir dönəm olacaq. Gənclər üçün, daha doğrusu gənclər üçün, körpələr üçün. Birinci sinif şagirdi məktəbə gedə bilmədi. Və yaxud da ki, institut tələbəli instituta gedə bilmir, tələbəçilik eləyə bilmir. Yəqin ki, tamam bir başqa bir həyat gözləyir bizi. İnşallah yaxşı olar, yaxşı fikirləşək, yaxşı olsun. Darıxmısınızmı o keçmiş günləriniz üçün? Darıxmağına əlbəttə darıxırıq, fikirləşirik, azad idik, rahat idik. İndi biraz səksəkəliyik, qorxudayıq. Əzizlərimizi itirdik, yaxınlarımızı itirdik bu pandemiya vaxtında. Deyir o, ellə gələn bəla toy bayramdır. Yəni, tək bizdə deyil, bütün dünyada bu belənsinədir. Ona görə də dözməliyik, çarəmiz yoxdur. Bir il uzun müddətdir qızım. Adaptasiya olunmağa müəyyən vaxt lazım olacaq, çox yəqin ki. İnsanın dəyişkən dövrə keçməsinə hökmən adaptasiya dövrü lazım olacaq. Yəni birdən-birə keçilməz çətin olacaq bunun. Bu adaptasiya dövrü nə qədər olacaq sizcə? Yox, yəqin ki uzun sürməz də bu. Yəqin ki uzun sürməz. İnsan həmişə ümidlə yaşamalıdır. Həmişə gözləməlidir ki daha gözəl günlər olacaq. Bizim də yəqin müəyyən günahlarımız var ki, Allah tərəfindən insana cəzalandırılır. Yəqin biz cəzamızı alandan sonra inşallah Allah yol açar, yenə əvvəlki günlər qayıdar. İnşallah. Darıxmısınızmı əvvəlki həyatımız üçün? Əlbəttə, darıxıram. Ona görə də insan hər bir gün üçün şükür eləməlidir. İnsan çox vaxt olduğu vəziyyəti başa düşmür, qiymətləndirmir. Sonrakı dövrdə həmən günlərin həsrəti ilə, nostalji hisslərlə yaşayır. İndi ona görə də Allah bizi bir imtihana, sınağa çəkib. Yəqin ki, alnı açıq, üzü ağ çıxarıq. Yox, çətin qaydı. Qayıtmayacaq, yəni hər şey çox dəyişiləcək. İnsanlar yəqin ki, bu vəziyyətdən sonra bir sıra fikirlərində də dəyişiklik olacaq. Əsas da bu görüş məsələsi, onlar dəyişəcək yəni. Plus da işlər artıq demək olar ki, hamısı bir çox iş ləğv olunub. Hamısı onlayn şəkillərdə, ona görə çox vəziyyət dəyişəcək. Siz daxırsınızmı əvvəlki həyatınız? Yox. Bu həyat daha yaxşıdır, rahatdır mənə. Niyə? Çünki işim onlayndır, işimə getmirəm, evdə otururam, işimi onlayn şəkildə görürəm, mənə bu daha rahatdır. Valla mənim fikrimə görə bu virusun insanlara vurduğu bu ziyan ki var, o psixoloji cəhətdən insanlar daha çox ziyan çəkdi. Nəinki bu virusun vurduğu ziyanda belə deyək. Əlbəttə insanlar depressiyaya düşdü, çox, həddən artdı. Uşaqlar evdə oturublar, şəxsən məsələn bizim evdə bir balaca uşaq var ki, evdə oturmaqdan kökəlifdir. Və arıq uşaqdır, kökəlif nə boyda olur. Nə qaba qarşısını ala bilmir, heç nə eləyə bilmir. Amma mən hesab edirəm ki, pandemiyanın vurduğu psixoloji zərbə daha böyükdür, nəinki onun belə deyək də fiziki vurduğu zərbə. Mən belə başa düşürəm. Bəs bitəndən sonra pandemiya bitəndən sonra bu psixoloji zərbə artıq yox olacaq mı sizcə? Vallahi mən hesab edirəm ki, hər halda qalacaqdır bu insanların beynində bir müddət qalacaqdır. Çünki insanların bir keçirdiyi psixoloji bilirsiniz ki, o heç vaxt getmir. Onun izləri mütləq qalacaqdır, amma hər halda biz çalışacağıq ki, bunun qarşısını alaq. Digər tərəfdən Qarabağ azad olunubdu. Ola bilsin ki, o da psixoloji cəhətdən bizə daha da çox ruh verdi. Ola bilsin ki, o daha üstələdi bu pisi, minusu Qarabağın alınması üstələyə bilər.